Axşamınız xeyir olsun. Mən Əliyev Hüseyn Paşaoğlu. Kürdəmir rayonunun Xınapar kəndində yaşayıram. 1957-ci təvəllüdüm. Hal-hazırda Kürdəmir 21 nömrəli yol smar MMC-nin baş mexanikində işləyirəm. 1984-cü ildən bu idarədə çalışıram. 84-cü ildən keçən 2016-cı dekabrına qədər işlədiyim müddət ərzində idarənin rəhbərləri və müvafiq orqanlar aramızda heç bir narazılıq, anlaşmamazlıq olmamışdır. Ta İlham Əzizli 2016-cı il dekabrında bizim idarəyə gələnə qədər. İlham Əzizli 2016-cı ildə gələndə idarəyə gedib tanış olmaq istəyəndə ilk sözü bu oldu. Başqa rəhbərlər gələndə deyib, bura gəlmişdik işləməyə, işləyirik, inşallah aləmi saxlamaz. Gəlib burada başqa əmniyyətimiz olmayıb. Bunun ilk sözü belə oldu ki, mən filəm. Elə eləyin ki, ayağım altında qalmayın. Bu, çox şeydə xəbər verirdi. Kimlər üçün müsbət, amma mənim üçün çox mənfi təsir başlandı. O gündən, qara gündən başlandı. O gündən İlham Əzizli məni sıxışdırmaq, müvafiqə lazım olan olmayan təqdirlərlə, şimdi həyatımdan bir zidmən. Elə olub ki, gündə iki dəfə idarənin qarajın, idarənin maşın parkının gözətsiz otağına girib, qapını bağlayıb, əsəbini ağlamışam ki, mənim 60 yaşım var. İdarənin rəhbəri mənə o günə qoyub ki, bugünkü gün mən uşaq kimi orta qalıb, çarəsiz qalmışam. Yenə gözləyəm ki, məkə nəsə insan deyil. Ola bilsin yola gələr. Amma görəcəm, getdikcə daha qılabaq hal alır. Daha getdikcə mənim barəmdə daha ciddi tədbirlər görmə başlayır. Axırı 2017-ci ilin iyunu ayının 23-də İlham Əzizliyə WhatsApp yazdım ki, məndən nə istəyirsən? Mənimlə bu düşmənçiliyi əlabətin, bu prinsipin, bu təqdirin, bu qədər sıxıntının səbəbi mənə deyil, mən də bilim ki, məndən nə istədiyin səbəbini bilim. İlham Əzizli mənə cavab verdi ki, sabah görsək. An 24-də saat 14:00-da İlham Əzizli mənə telefon başa zəng elədi. 14:00-da durub getdim, Kürdəmir rayon, Bakı Qazax yolunun Kürdəmir rayonun ərazisindən keçən Gəncə, Çıraq kafe deyilən restoranda mənə də çağırdı, getdim. Gördüm, oturub təkcə. Yaxınlaşdım, salam verdim, salam almadı. Oturduq. Dedim ki, müdür, bağışlar sənə narahat eləmişəm. Bəs xahiş edirəm, mənə bu sıxıntılar, bu təqdirlər, bu qədər əzvedin, bu zülümlərin səbəbi mənədir, mən də bilim, mən də yaşlı insanam. Dəmirdən deyiləm, buna insan dözməsən mən verin zülümlara. Dedi ki, sənin səbəbin, bu qədər sıxıntılar səbəbi bilsən nə var, dedim, sənə aslaşacam. Dedim, buyurun, eşitirəm sizi. Dedi, sənin yerinə 5000 manat pul verən var. Ya 5000 manat verməlisən, ya 4000 manat pul verməlisən mənə. 5000 əvvəl, sən bu köylə içsən, ya 4000 manat pul verməlisən, ya da işə getməlisən. Dedim, mənim 4000 manat deyirsən, mənim o qədər pulum olsaydı, əlimə paltar alardım, aləmə çörək alardım, xəstə anam var, dərman alardım. Mən bunu heç bir yerə etməyə qadir deyiləm. Mənim bugünkü evimdə çörək puluna artıq 1 qəpə pulum yoxdur ki, mən sənə 10 qəpə pul verim. Mənim elə bir imkanım yoxdur. Kasıb insanam. Gün aldığım məvacibinə ailəmi güzə saxlayıram. O mənə dedi ki, yenə fikirləş. Dedim, mənim fikirləşəsi götürüləsi nə pulum var, nə fəyəz yerim var. Bir aldığım əmək haqqında 230 manatın ailə kapital banka kreditim var. Xəstələr üçün dərman, alama xəstələr dərman almaq üçün götürmüşəm krediti. Ay, bay, orada eləm. Aldığım o qalan əməkdə mənim ailəmi güzə saxlayır. Mənim sənə verəcək pulum yoxdur. Mənim fikirdə bir yerim budur, mən sənə deyirəm ki, mənim imkanım yoxdur. Dedi ki, sən cıddırsanmış ki. Dedim ki, mənim rəhbərim sən işçi rəhbərə qarşı naliyyək hərəkət deməz, amma sən məni, işçi kimi sən başıdıq. Cındır özün sən. Dedi ki, get. Sən canına qurban olsun, orada işləyə bilsən. Səni turda qoyulə kələyəcəm, elə sən işdən qoyuləcəm ki, səni bir də ömür boyu çəkə qəbul eləməsinlər. Dedim, hər hal bu ölkə biz sənlə qutarmır. Bu ölkənin sahibləri var. Salih müəllim var, sədrimiz, prezidentimiz var, vice prezidentimiz var. Ölkəmizin böyük-böyük rəhbərləri var. Bu ölkə sahibsiz deyil. Dedim, get, kimə deyirsən deyil. Mənim adamım var, səni elə taftamayım.
Get, özün bilərsən. Ya pul, ya da işə çıxmasın. Gəldim, həmin oradan gələn gəldim. 161 nömrəli qaynar xətlə Respublika Kabinetini zəng etdim. Azərəftorun qaynar xətlə zəng etdim. Orada mənə əvəz mənim cavab verdi. Əvəz mənim cavab verdi. Dedi ki, şikayətiniz qeydə alındı. Növbətçi idi. Bayramdan sonra Salih Məhəmməd müzakirə olacaq. Bəs bayramdan kimi elə olun ki, yazılı sürətdə ərzənin şikayət alında bizə göndərin, gəlsin. Mən də həmin gün, bayramın sabahı günü getdim. İdarə, yazılı sürətdə Azərbaycan yola şikayətimi yazılı göndərdim. Ondan sonrasına bir dəfə məni çağırdılar Azərbaycan yola ki, səndən şikayətlərin vice-prezidentə yazmışdım, prezidentə yazmışdım, prokuratura yazmışdım ki, gəl, getdim Azərbaycan yola. Oturdum, gətdilər ki, bəs izahatı, bəs bunlar sənə yazdığın şikayətlərin elektron məhkudu göndərmişsən, indi yazılı təsdiq etməsən. Orada hüquq şöbəsinin rəisi mənə dedi ki, biz bura sənin hüquqlarını qorumaq olmuşuq. Bizi Salih müəllim bura təyin edib ki, ölkəmiz, prezidentimiz Salih müəllim ki, biz sənin hüquqlarını bura qorumaq olmuşuq. Rəhbə müdürün yox, sənin hüquqlarını qorumaq olmuşuq. Sən 23 il, 30 il işləyirsən. Sənə işdən çıxarma yox, sən təltif olunmalısan ki, neçə il işləmişsən, heç bir töhmətin xəbərdarı olmayıb, araşdırmışıq. Deyim, Allah köməyin olsun sən. İzahatımı necə vardı? Sizə bu danışım, yazdım, verdim, qatım gəldim. Ondan bir xeylə sonrasına Azərbaycan yolda yoxlama gəldi. 21 növrəli qosum mədərəsi MMC-yə. Mən də həmin müddətdə məzərdə olmuşam. Gəldilər. Müdafiə, o gələn yoxlamalar İlham Əzizli ilə elə əlbir olub, elə yoxlama apardılar ki, Müdafiə Nazirliyinin hazırladığı döyüş planı bu qədər məxfi saxlanılmır. Qapalı otaq tərəfində heç kim bütün giriş çıxışlar qadağan olundu, oturdular, nə yazdılar, nə pozdular, heç kəndə xəbər olmadı, deyib getdilər. Sonrasında mənə bu məhdudlar gəldi ki, bəs sənin elədiyin şikayət əsasızdır. Mən etdiyim şikayətlər əsasız ola bilməz, çünki mənim o etdiyim şikayətlər hamısı faktlara söykənmiş şikayətlərdir. Necə olur ki, mənim etdiyim şikayətlər hamısı əsasız olur? İlham Əzizlinin törətdiyi cinayətlər haqqında, vergidən yayınma haqqında, törətdiyi cinayətlər haqqında Vergidən Nazirliyi Fadil Məmmədova, Respublika Prokuroru Zakir Qaralova, Hesablama Palatasının rəisi Vüqar Gülməmmədova, Korrupsiya İdarəsinin rəisi Kamran Əliyevə, Mehriban xanıma, İlham Əliyevə, Azərbaycanın sədri Salih Məmmədova. Yazdığım məktubların sayı hesabı yoxdur. Bugünkü də qədər hələ mənim şikayətim baxılmır. Bu neçə vaxtda süründürür, mən bu söhbətin böyüməsini istəmirdim. Çünki mən 8 baş ailəyə baxan bir axsaqqal kişiyəm. Mənim bu yaşımda gedib şikayət edib özümü söhbətmək, təhqir olmaq istəmirəm. Amma məni məcbur edirlər. İndi bugün idarədə əmək paylanır. Getdim, kartımı saldım ki, əməkimi çıxardam. Gördüm, əməkim 130 alıb. Zəng edirəm ki, idarənin baş vazifəsi, niyə mənim əməkim azalır? Deyir, müdür tapşırıb, şikayət verimsə əmək azalıb. Deyirəm, bala, əgər mənim əmək haqqım qeyri-qanunlu artırılmışdırsa, onu vermişsənsə mənə qeyri-qanuni, sən cinayət daşımalıydın. Sən bugün mənim yanımda yox, Azərbaycan yoxlaması gələndə sən çərdə olmalıydın, türmədə olmalıydın. Çünki sən dövlət əmək qanunu pıpıp olmuşsan. Hər müdür nər ikiniz. Əgər qanunidirsə, mənim əməkim niyə azalır, bala? Deyir, get, müdür biləsən, bilərsən. Biz beləyik. Get, kimə deyim, deyim. İndi mən dərdimi kimə deyim? Cənab Prezident, cənab Salih müəllim, cənab Fadil Məmmədov, Zakir Qaralov, Mehriban xanım, İlham müəllim, cənab Prezident. Mən dərdimi kimə deyim? Nə edeyim? Mən 8 baş, 2 dənə evdə xəstə olmaqla 8 baş ailə başçısıyam.
Mənim 130 manat əmək haqqımı azaldıb, azaldıblar, kəsiblər əmək haqqımı. Mən o həmin pulla xəstəyə dərman alardım. Öldə ac qalan balamı sülərdim. İndi mən öldə, mən indi bir ay ərzində o aldığım əmək haqqında 130-230 manatında kredit ödəndə mənə cəmisə 80 manat pul qalır. O 80 manat əmək haqqı ilə mən bu 8 ailəni bir ayında saxlayayım. Bu qədər hökmanlıq, bu qədər bu öz başınalığı İlham Əzizliyə kim səlahiyyət verib, mən bu şəhə bilmirəm. Yaxşı, bizim hüquqlarımız kim qorumalıdır? Bizi kim müdafiə eləməlidir? Mən sizə soruşuram. Salih müəllim, Kamran Əliyev, Vüqar Gül Məmmədov, Zakir Qaralov, Fazil Məmmədov, Mehriban xanım, İlham Məhzər, ana prezident, mənim hüquqlarımı kim qorumalıdır? Siz mənə cavab verin. Mən yeni Adalet Partiyasının üzvüyəm. Deməli, bu belə insanlar, vətəndaşları ölkə rəhbərinin üstündə qaldırırlar ki, sabah gedib bayraq götürüb, gedib üstündəki şeydə ki, biz ölkənin rəhbərinə narazıyıq. Mən Allahım qədər rəhbərimə razıyam, prezidentimə razıyam. Salih müəllimə razıyam, bütün ölkə rəhbərimə razıyam. Niyə bizi, sadə xalqı, ölkə rəhbərinizə qaldırırlar? Bunların nədir məqsədi? Belə insanlardır ki, sabahların bir miting yaranda, səsli yaranda qatıb dalandırırlar ki, əhali dövlətə narazılıqdır. Belə xırda şeylər böyüyüb narazılıqlar yaradır. Ölkə rəhbərinə inamsızlıq yaradır. Sizdən xahiş edirəm. Bir vətəndaş kimi, bir aqsaqqal kimi mənim səhvimi hay verin. Mənim itirmiş, taftanmış hüquqlarımın taftanmasında, dövlət əmlakının dağıdılmasından əl olan İlham Əzizli barəsində müvafiq tədbirlər görməyə sizə xahiş edirəm. Dəfələrlə xahiş edirəm. Çox sağ olun.